Nicat eve gelip hayata geçmeyeyim. Yo, ben Serdar evden çıkmamış, görmemişim. Ne soluğu? Olup. Reşit, bütün uşaqlar çoxdan evdədir, məktəbdən çıxıblar. Bəs bu uşaq hardadır? Bəlkə hansısa dostu, gələ gəlir. Yox. Nicat icazəsiz belə eləməz axı. Bütün uşaqlara zəng eləmişəm, valideynləri ilə danışmışam. Heç kim gilə getməyib, bəs hardadır bu uşaq? Doğru ne, bəs uşaq hardadır? Belə dayanmaqla bir şey çıxmaz. Gedəyin, axtarağın, hərə bir yeri axtarsan. Onda nəsə öyrənə bilsəz, bir-birimizə xəbər eləyək də. Bir dəqiq, bəlkə atası qaçırdı bu uşağı? Qaçırtmaq? Nə oldu? Mənə elə gəlir, mən bilirəm Nicat hardadır. Ha, ged arxasınca, mən də gedim Niyaz ilə baxım, görürüm. Bu hələ çox burada qalacaq. Özü bilər. Sən kəs səsini. Xanımlar, sizə şad xəbərim var. Fazil müəllim ayılıb. Ay, çox şükür. Vəziyyəti yaxşılığa doğru gedir. Bugünlük bir nəfərlə görüşə bilər. Ay, mən keçmək istəyirəm yanına. Həyat yoldaşıyam. Nədir? Niyə elə baxırsan? Keçmiş həyat yoldaşı demək istəyirdi. Mən heç olmasa keçmişdə ona həyat yoldaşlıq eləmişəm. Bax, sənin statusun nədir bilmirəm. Xanımlar, Fazil müəllimin vəziyyəti haqqında onu deyim ki, bu dəfələri şükür Allaha yaxşı qutar. Bundan sonra bu əsəbləşmək, stresdir. Belə şeylərdən nə qədər uzaq olsa bir o qədər yaxşıdır. Aydındır. Aydındır, doktor. Çox sağ ol. Oldu. Mən keçim. Necəsən, Fazil? Sağ ol. İndi yaxşıyam. Day da yaxşı olacaqsan. Başqa gələn yoxdur. Kimin gəlməyini istəyirdin ki? Xeyyam, biz hər şeyi bilirik. Əslində, mən səndən çox fəxr elədim. Bir qıza arxada ayaq olmuşsan, ona kömək edirsən. Aygün sizə dəqiq nə deyib? Deyib ki, aranızda heç nə yoxdur. Bu yalanı Elşada görə eləmişsiniz. Yox, elə bir şey yoxdur. Aygün məni qorumaq üçün elə deyib. Biz doğrudan bir-birimizi sevirik.
Ay bala, indi biz sizin hansınıza inanıq? Çünkü Aygün çok emin danışırdı. Evet, dedim axı elə bir şey yoktu. Aygün beni korumak için elə deyib. Bu uşaqların hərəsinin ağzından bir avaz gəlir. Ana, en yaxşısı siz gəlin belə bir söhbətlərə baş qoşmayın, özünüzü yormayın. Aygün de yorub eləməyin. Biraz, Həsən. Bəli. Nicat bura gəlməyib, burada yoxdur. Necə yani, Nicat evdə deyil? Şəfiqə evdə olsaydı soruşmazdı. Nazim, bəlkə uşaq yenə qaçıb arasa. Ay Şəfiqə, qurban olun, sakit ol, heç olmaz. Şəfiqə özünü döymə, vaxt gör. Ofeliya gidip gelipleri aktarmaya gel, biz de gidelim. Gidek, gidek. Emin, ben de gelin. Biz de gidelim. Gel, gel. Sen burada ne işin var? Sizle mütləq danışmalıyam. Bizim bir ortak mövzumuz vardı. O da ikimiz için de öldü. Çok vacib məsələdir. Desem qulaq asmayacağım. Əl çəkməyəcəksən. Tez sözü de. Reyhan'da, Məryəmin de bizim köməyimizə ihtiyacı var. Sizden xahiş edirəm, mən kömək edeyim. Niyə? Necə yani niyə? Mən kim kimi kömək edəcəm, hə? Mən onların nəyəm? Sən kim kimi kömək edəcəksən? Bunun mənə daha heç bir aidiyyatı yoxdur. Əsas olan bilsiz nədir? Onlar mənim üçün çox dəyərlidirlər. Mənə dəyərsiz edib əlində oynadan adam üçün barmağımı belə tərpətmərəm. Necə çıx get buradan. Belə qarşıma çıxıb. Reyhan haqqında mənim danışma. Bir de mən narahat eləmə, eşitdin? Mən bu işin axırına çıxacağım. Mütləq çıxacağım. Nə istəyirsən? Sən mənim telefonlarıma niyə cavab vermirsən? Cavabını bildiyin sualları vermə. Könül. İstədiyi belədim. Ab. İşdən çıxdın? Çünkü bu hayatta senden değerli benim için hiç ne yoktu. Seni çok sevirəm de bilirsen. Bilirsen de ben seni senden de çok sevirim. Sevincimden söz tapıb deyə bilmirəm. Çok sağ ol. Çok sağ ol ki, məni bu kadar sevirsən. İndi Firuze bize mani olabilmeyecek, hə? Yox, Firuze bize niye mani olsun ki? İşten çıkmışam da kurtardı getdi. Seni çok sevirəm. İnan ki, mən seni o kadar sevirəm. Sənin sevgin mənim sevgimə çatmasın.
Mən səni daha çox sevirəm. Neyini? Yarışdıraq sevgilərimizi? Yox, yarışdırmayaq. Ancaq bir-birimizi sevək, bir-birimizin yanında olaq. Onları rahat buraxaq. Könül, deyirəm, bax işdən çıxmışam, avaradım. Bax gör, işsiz avaradamı sevmək necə olur? Kim deyir ki, avarasın? Yəqin ki, belə çox qalmayacaqsan, iş tapacaq. Amma... Nazim əminlə danışmaq lazımdır. Qoy birinci bizdən eşitsin ki, işdən çıxmısın. Düzdürsən. Evdə deyil. Deyil, deyil. Bunlar barışdı. Rizvan işdən çıxdı. Mən necə qisas alacağım? Elimdən bu qədər asan qurtulacaqsan. Alo, salam. Zəhmət olmasa sizdəki ən bahalı şokoladlardan hədiyə yığa bilərsiniz. Bəli. Yox, xeyr, mən özüm gəlib götürəcəm. Çox sağ olun. Ağzımız biraz şirin olsun. Zəminə. Bax, sən bax, halıma görə. Mən yenə infarkt keçirəcəm. Elə demə. Bəs də ağladım. Qorxdum da. Yaxşı olacaqsın. Keçəcək yalnızsın. Bax, səni gördüm. Düzəldim. Ata. Ata, yaxşısan? Nə olar, bağışda da mənə, qurban olum. Bilirəm, yekə başlıq elədim. Ağzıma gələni dedim, amma istəməzdim, sənə belə olsun. Nə olar, bağışda da mənə. Qızım, mən heç yoluma gəlmir. Nə danışdın ki sən? Nə demirsən? Mənim qızıma ağlamaq yaraşmır. Sən həməşə gül. Yavaş, üstün elə yıxılma. Ürəyinə ağırıq düşür axı. Əksinə, ürəyinə rahatlıq gələr. Ata-bala sevgisindən ağırlıq düşməz. Neysə, qızım dayan görmə. Qızım, atan yemək vaxtıdır. Biraz qoy başını qaldıraq. Bax belə, biraz. Ay, sağ ol. Yaxşı, sən xoşladığın supu pişirmişəm. Nə qədər soymayıb istisdiyi. Bax, belə. Biraz ye. Ay, sağ ol. Biraz da. Hmm.
Fazil cavan vaxtı bir dəfə xəstəxanaya düşmüşdü. Çox az qaldı, bilirsiniz niyə? Çünki xəstəxana yemək sevmir. Ona görə onu sevdiyi bu supu pişirib gətirdim. Ye biraz da. Ay, sağ ol. Kömək eləmək istəyirsənsə bir iki dənə salfet ver oradan. Bax, bax, ətindən də. Ay, sağ ol. Biraz da. Ay kızım. Ara gedirsən. Anam boğub öldürəcək məni. Gəl sən yedir. Əzə. Necətdən bir xəbər yoxdur. Yox, heç nə yoxdur. Bu uşaq hara gedə bilər? Hər yeri axtarmışam. Həy, görən nə oldu bu uşağa? Deyirəm, bəlkə məktəbin yanında PlayStation oynayır. Hə, tək olsun. Bəlkə deyil oradadır. Bu getdiyin evdə nə xəbər var? Nə edirsən? Əşi, bu Məryəm ilə Reyhan deyirəm. O Orxan nədə gəlib qabağımı kəsmişdi, dedi ki, Reyhana kömək lazımdır. Hə, bilmirəm, yaxşıdırlar. Neysə, boş ver, tək yaxşı olsunlar. Uşağa görə soruşdum. Hə, yaxşı, mən gedim, işə gedməliyəm. Sağ olun. Burada nə inirsən? Əzə xala, mənə kömək elə. Düzdür, sən keçin dəfə gəldin, dedin, mən kömək eləmədim. Nə olar sən elə? Ay, Orxan, mən nə inə bilərəm axı? Hardadır mənim uşağım? Nicata neynəmirsən? Sən nə danışırsan, nə necə? Özünü türkülüyə vurma, mənim uşağım hardadır, hara yox eləmirsən Nicatımı? Ay qız, deyirəm, eşlədən xəbərim yoxdur. Ay qız, neynəmirsən? Hanı Nicat? Hardadır, sən məni eşitdin. Bu saat yerini deməsən, səni boğacam. Boğacam. Ay qız, neynəsən? Yerini de, yerini de. Ay qız, əlimi sıçamışsın. Yox, neynəsən? Yox, yox. Fəyəz, neynəsən sən? Nə olur sənə? Mən deyirəm, Nicatı görməmişəm də, nə istəyirsən məndən? İfritə! Ofeliya, eşitmirsən, deyir ki, günahım yoxdur da. Yalan danışır, görmürsən. Yerini bilirsən sən onun, de onun yerini, yoxsa sən bu zapoğum öldürəcəm. Ofeliya, yapma. Işte, xəbərim yoxdur. Özvə ay, İfritə, ay, İfritə, bir ona bax, İfritə! Ofeliya, sakitləş! Özvə gəl, özvə gəl, sakitləş. Sakitləş. Öldürəcəm, öldürəcəm. Sakit dur, sakit dur. Thank you.
Hara koyayım bunu? Sen buradan sağ ol. Yani her yeri de aktarmışam. Futbol oynadığı uşaqlardan da soruşdum, görmeyiblər bucağı. Səyyarənin əvvəlləri ilə də oynayırdı. Onlara da getməyib. Haradasın sən oynayacaq? Haradasın bala? Harada? Bu nə idi? Başımıza gəldi. Rənadan canımız sadəcə qutarmışdı. İndi də bu iş gəldi başımıza. Heç bilmirəm nə eləyək. Şarkı, bu gərgin vaxtında sən də bir tərəfdən başlama. Naşükür eləmə. Allah bizi həmişə çətindən çıxardı. İndi taplar. Adam çətinliyə düşəndə başını itirir. Bilmir neynəsin. Deyim mə. Necə yəni burdan inirəm? Sualım məncə aydındır da, sən bu otağa girməməliydin axı. Yadımdan çıxıb ev axışda. Məryəm məndə baş qoyub ki. O nə deməkdir ki, neyinib Məryəm? Məryəm əlimdən telefonu aldı ki, nənə ver cizgi filminə baxım. Əlində telefon gezə-gezə getdi, bilmədim hara qoyub telefonumu. Mən də elə bildim, yəqin uşaq da gətirib buralara atıb. Ona görə gəldim mən. Burada yoxdur yəqin ki. Hə, yəqin uşaq da mətbəxə zədə atıb. Gedim orada axtarım. Oğlum!
Ay Nicat. Nicat babam. Nece korkuttular, nece korkuttular. Neredeydin sen ablam, neredeydin sen? Niye gitmiştin? Ha Nicat, niye böyle eledin? Küsmüştün bizden. Ha? Ne oldu sana Mehmet babam, ay Allah. Ne oldu, niye ağlıyorsan? Niye böyle sen, ne oldu de görüm. Nicat, görürüm danışmak istemsen ben bu. Sakitleş, sonra danışır. Yaxşı. Yaxşı, şimdi bak üstüme gitmirəm. Ama biz bunu kişi kimi oturup mütləq söhbət edəcəyik. Yaxşı. Nicat, her şeyi dana, həll eləyək bir yerdə, ne olar? Uşaqlar elə bilir ki, onlar evden gedəndə bütün problemler həll olur. Ama elə deyil. Əksinə, daha büyük problemə qaçırsınız. Atan düz deyir. Ne olur olsun, her şeyi burada evimizdə həll eləməliyik. İndi sən mənə de görürüm, sənin nə qayğın var? Kimdən küsmüsən, mənim oğlum. Burada hamı səni çox istəyənlərdir. Nicat, ay balam, mənə bax. Sən hər şeyi bizə danış ki, biz bir yerdə həll eləyə bilək. Bax, birdən qabağına kimsə çıxmış olar çöldə. Nəsə pis bir şey eləyər ha sənə. Sən ama hər şeyi danışmalısan, oğlum. Mən evdən getməmişdim. Biraz gəzdim. Hə də, uşaq düz deyir. Niyə onu sıxışdırırsınız? İndi də nəsə onun üçün qəşəng bir çay dəmləyəcək, gözəl bir piro pişirəcək və biz bugünü bir yerdə qeyd eləyəcəyik. Hə, Nicat? Apar, apar uşaq istirahat edir. Aparın biraz sakitleşsin, istirahat eləsin. Sen de pirogu hazırla. Pirogu biraz soğ elə. Salam Şefka xala. Bibi necəsən? Salam, salam. Nazım əmi nətəs? Salam, salam. Nə xəbər var Nazım əmi? Necət tapıldı? Hə, şükür tapıldı. Nə yaxşı. Sən iş vaxtı burada neyinsin? Biz aslında bunu demeye gelmiştik ama evde yokuyduz. Rizvan işten çıkıp. Niye? Ayrıldım Nazım Hanım. Yani hoşa gelmeyen sohbetler edildiler. Böyle baktım ki bizde iş değil. Ben de ayrıldım. Ben deyim. Allah hayırlısını versin. Amin. Yaxşı şey düzelersen inşallah. İnşallah. Çok sağ ol. İnşallah. Ben özür dilerim. Alo. Yaxşı, yaxşı, gəlirəm, gəlirəm. Kimdir ki? Bir dostumdu, söz vermişdim görüşməyə, onu da unutmuşam. Mən təcili çıxmana lazımam. Sonra görüşürük, yaxşı. Necəsən? Xəstəxanada fəxr elədim mi sənlə? Nayda. Sən hələ məndən çox fəxr eləyəcəksən. Ha? Nəsə planı olan adam oxşuyursan. De görək, nə məsələdir? Fazili geri qaytaracam. Onu o qadına verməyəcəm. Olar. Buyurun.
Yaxşıyam, sağ olun. Aygün. Bilirsən niyə gəlmişəm? Axırıncı dəfə səndən öyrənib dəqiqləşdirmək üçün gəlmişəm. Eşidirəm. Mən Xəyyama dedim ki, Aygün deyir, bütün bunlar hamısı bir oyundu. Aha, o nə dedi bəs? O da dedi, Aygün məni müdafiə edir, məni qorumaq üçün belə deyir. Oyun zad yoxdur, hər şey ciddidir, biz bir-birimizi sevirik. Ne olup ne niye sormuşsun? Şevge. O aşın yağını az elə biraz sən Allah. Ay Nazim, ben birinci dəfə də aş pişirirəm. Birinci dəfə deyil, ona görə deyirəm də. Hər dəfə yağlı eləyirsən. Nazim, mənim keyfim köktü. Heç nə mənim halımı körləyə bilməz. Çünki balam tapılıb. Ayna, balan tapıldı deyə, gör mənə nə qədər şey aldırmısan. Xəbərin var, mən də pul qoymadın. Min dəfə demişəm ki, israfçılıq eləməyin də. Nə israfçılıq? 2 kilo meyvə aldırmışsan da mənə də. Əslinə qalsa, mən kişinin təqayüdünün axırına çıxmışam. Kartımı qaytar. Liyan. Sarafat eləyirəm. Ofeliya tort sifariş eləyib, amma inanmıram ki, qız vaxtında çatdırsın. Yo, yəqin hazırdır ki, deyir, gəl apar. Görək də. Heç nə lazım deyil. Tort istəmirəm. Niyə lazımdır, Nizad? Elə niyə deyirsən ki? Bala, ürəyində saxlama, nə varsa danış. Anam xastadır. Öləcək. Lazım olsun, məcbur qalıb sevəcəksən, əlləyəm.
Ay yazık. Ay bədbaxt, mən olsa sənin yanında məcbur qalmışam da. Amma sevmirəm səni. Yenə başlama kənə söhbətlərə. Niyə? Utanırsan? Xəcalət çəkirsən? Yox, mən niyə utanmalıyım? Sən utandı elədiyindən. Mən onsuz da utanıram. Peşmançılığımı da çəkirəm. Amma sən de hiç olmasa biraz utan ki məcbur məni öz yanında saxlayırsan. Məcbur saxlamıram. Sən öz səhvin cəzasını çəkirsən. Eləməyəydin də səhv buraxmayaydın. Öldürməyəydin Eminin qatilini.